Adım Mövsümova Kəmalə Seyidi qızı. 1966-cı ildə anadan olmuşam. Şirvan şəhərində Nəman Nəmanov dalan bir 16 ay yaşıyam. Şikayətim də ki, o deyil, yolsuzluq. Qonşuya da dedim. Getdim bələdiyyəyə də dedim, damkona da dedim, hamısına. Gəldilər, baxdılar, çıxdılar, getdilər. Həmən qonşuyu yenə özü bildiyi kimi hasarın daşını da tökdü, betonunu da tökdü, hasarında hördü. Deyirəm, mənə yol ver, deyir ki, mən sənə yol verənə, mən səndən ötürü ağac kəsənə, yolun yoxdur, yoxdur da, mənə dəxli var. Bizə, mən də ona dedim ki, heç nə yox. Bir dənə maşın gediləsin, yol ver. Bir balaca maşın girsin, həydimə. Mən də beş gətirirəm, mən də işim gücüm var. İraq olsun, heç başqa şey yox. Birdən bir yanğın oldu. Mən çağırdım, fövqəladə çağırdım, gəldim. O haradan gələcək ki, hara gedəcək? Yer var, gəlməkə. Yer yox da, gəlmək. Nəyə? Gəlib nə qalacaq ki? Onun qapısının ağzından bir yana. Söz düzəkində götürürlər başına, başlayırlar qışqırışmağa, bağırmağa. Bu axşam da elə. Daşı töküb, yaxşı, hörmüsən, o daşların yığmır. Deyir ki, onu yığ, üçümüzü açıq, buracaq. Mən onun qapısının ağzında gəlirəm, maşını deyəm. Mən onun qapısının ağzında. Niyə onun qapısının ağzında? Bura yaşayış yeridir, yaşamağa yer verirlər. Mən olmayım, bu evin yiyəsi olur, deyir. Mənə də satıblar. Bu evin yiyəsi olur, ev tikəndə, bu elə küçədən qalacaqdır. Mən evi tikmişəm, ancaq küçədən daşlaşmışam. Mənə qapı, o küçəyə mənim maşın gəlməyə qoymayıb. Ananı balalı çıxıblar, maşının qabağını kəsiblər. Yox, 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 bura girmək olmaz. Yox, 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 bura gəlmək olmaz. Mən xeyir iş eləmişəm, mənim uşağım gəlini küçədən düşüb öyümə gəlim. Niyə mən burada yaşayıram da, buranın vətəndaşıyam. Torpaq pulu verirəm, su pulu verirəm, qaz pulu verirəm, zibil pulu verirəm. Mən gedmişəm, bələdiyyə şikayət eləmişəm. Damkoma şikayət eləmişəm. İzra Mavininə şikayət eləmişəm. Axşam oğlum işdən gələndə qapısını döyüb, deyib ki, bəs yaxşı, bu hasarı ölmüsən. Bu qapının ağzından bu daşları yığışdırın da. Onun üstündə anası ağac alıb əlinə, oğlun gəlin, cumurlar. Biz də səsə çıxmışam görə ki, ağacla oğlumu vurur. O oğlu da yapışıb bunun boğazından, qollarından, savaşırlar. Girmişik araya, arvanın əlindəki nə idisə, o da batıb mənim böyrümə. Gəlinimin qolları cırıq-cırıq, oğlumun qolu cırıq-cırıq. Nə deyirik ki, yol istəyirdi, artıq bir şey istəmirəm ki sənlə.